Asan xidmətə 27 milyonuncu müraciət qeydə alınıb. Bu müraciət bir sayılı Bakı Asan Kommunal Mərkəzinə Fərman Hacıyev tərəfindən edilib. O, Azərqaz İstehsalat Birliyi, Azərişıq və Azərsu Açıq Səhmdar Cəmiyyətləri tərəfindən həyata keçirilən xidmətlərdən yararlanıb. 27 milyonuncu müraciətin sahibi kimi Fərman Hacıyev təşəkkürnamə və simvolik hədiyyələrlə mükafatlandırılıb. Asan xidmətə 3 xidmət sahəsi üzrə müraciət elədim. Və asan xidmətdə məni çox səmimi, çox gülərüzlə, çox mehribanlıqla qarşıladılar və çox gözəl də yola saldılar. Ona görə də mən asan xidmətin kollektivinə, onların bütün işçilərinə, hamısına və bu xidməti təşkil edənlərin hər birinə öz minnətdarlığımı bildirəm və təşəkkür edirəm. Bu rəqəmlər bizim üçün sadəcə bir statistika deyil. Mütləq bu rəqəmlərlə bağlı mütəmadi təhlillər aparılır, araşdırmalar aparılır, vətəndaşların məmnunluğu öyrənilir və bu dəfə 27 milyonuncu müraciətin sahibi Bakıda fəaliyyət göstərən bir saylı Asan Kommunalda qeydə alındı. Qeyd edək ki, hazırda ölkəmizdə 15 asan xidmət mərkəzi fəaliyyət göstərir. Həmçinin Bakıda əhaliyə kommunal sahədə xidmətlər göstərən 2 asan kommunal mərkəzi fəaliyyətdədir. Xanım Nağıyeva, Şakir Qurbanov, Ümumət Məmmədov, Azərtac.